Elgar Yaşaroğlu YouTube kanalında hər birinizi salamlayıram. Hoş gürdük dəyərli izləyicilər. Bu gün sizə dünyada və ölkədə baş verən ən son, ən aktual xəbərləri çatdıracam. Videonu sadəcə sona qədər və diqqətlə izləyin. İzləyin ki, hardasa kimsə nədən danışanda sizin də deməyə sözünüz olsun. Hörmətli YouTube izləyiciləri. Son günlər erməni köpek uşaqları hardansa kanalımızdan xəbər tutub və aktiv şəkildə dayanmadan kanalımızı şikayət eləyirlər. Bizlərə Azərbaycanımıza dəstək olmaq üçün hər kəsdən xahişim var. Videonun rəy bölməsində Xankəndi bizimdir, Qarabağ Azərbaycandır yazın. Bununla da kanalımıza baxan erməni dığaları görsün ki, biz azərbaycanlılar Qarabağın Azərbaycan olmasında nə qədər israrlıyıq. İndi isə vaxt itirmədən videonun təfərruratına keçək. Rusiya artıq İskəndər M suallarından yayınmağa başlayıb və media üzərindən Azərbaycan və Türkiyəyə qarşı raket qalıqlarının Suriyadan gətirilərək Şuşa'ya qoyulduğu versiyaları üzərindən kampaniya aparılır. İlham Əliyev bu versiyaların sistemli yanaşma olduğunu deməklə kampaniyanın sifarişçisinin Moskva olduğuna işarə vurur. Prezidentin iki sətirli aldı mesajı xüsusi diqqət çəkir. Birincisi Rusiya sülh məramlı qüvvələri Azərbaycanın razılığı ilə bizim torpağımıza, Qarabağa, Xankəndinə və ətraf yerlərə gətirilib. Deməklə, Moskvaya bu torpaqlar bizimdir, bizim razılığımızla gəlmisiz. Razılığımız olmasa çıxacaqsınız mesajını ötürür. İkincisə üçtərəfli bəyanat da Azərbaycan tərəfindən tam icra edilib. Deməklə, Rusiyaya bəyanatın icra etmədikləri bəndlərini xatırladır. Əsas məqam 4-cü bənd Erməni qoşunlarından çıxarılmasıdır. Bu iki mesajın İskəndər M məsələsi üzərindən verilməsi kulis danışıqlarında Azərbaycan tələblərinin nələr olduğunu göstərir. Moskva həqiqətən çətin vəziyyətdə qalıb. Ya Ermənistana İskəndər E yox, İskəndər M verdiyini Bununla beynəlxalq öhdəliyi pozduğunu deməli, ya İskəndər Əminin gömrüdəki bazadan, yaxud Cənub hərbi dairəsindən şüay atıldığını irə gətirməli, ya da raketlərin qaçaqmalçılıq yolu ilə Ermənistan'a aparıldığını etiraf etməlidir. Azərbaycanın birliyi və cavab almaq istədiyi məqamlar məhz bunlardır. Prezidentin biz bir çox şeyləri bilirik. Belə məlumatlar bizdə çoxdur. Ona görə hesab eləyirəm ki, bütün tərəfdaşlar bizimlə səmimi davranmalıdılar. Sözləri də Moskvaya son mesaj hesab oluna bilər və görünür, mesaj ünvanına çatıb. Rusiya baş naziri Mixail Mişustinin Əliyevin müsahibəsindən sonra Azərbaycanın baş naziri Əli Əsədova zəng eləməsi təsadüf deyil. Əslində, həqiqətən anlaşılmayan bir hal yaşanır. Çünki üs tərəfli bəyanatda əsasən Rusiyalı sülhməramların əsas funksiyası bölgədə sülhün qorunmasıdır. Yəni sülhməramların rəsmi vəzifəsi və missiyası bundan ibarətdir. İndi parad təşkil etmək və ya başqa bir tədbir görmək onların vəzifələrinə daxil deyil. Əgər sülhməramlar parad keçirmək istəyirsə, bunu eləmək üçün Rusiyaya getsinlər. Onlar həmçinin bölgədə sülhməramlı missiyanı yerinə yetirirlərsə, bu o demək deyil ki, parad keçirməli, fişəng atmalı, atəş feşənlik eləməlidirlər. Sülməramlar orada hansısa bir tədbir keçirmək istəyirsə, bunu Azərbaycan tərəfi ilə razılaşdırmalıdır. Bəlkə Azərbaycan da öz torpağında keçirilən hansısa tədbirdə iştirak etmək istəyəcək. Bu yaxınlarda Rusiya Müdafiə Nazirinin müavini də Xancəndinə gəlmişdi. O Qarabağ-Ermənistan ərazisindən keçmişdi. Bu Azərbaycan qanunlarına və konstitusiyasına ziddir. Azərbaycan qanunları buna imkan vermir. Buna görə də bütün tədbirlər və addımlar Azərbaycandan razılaşdırılmalıdır. Dəli izləyicilər, dünyada da geosiyasi vəziyyət heç də yaxşı deyil, olduqca gərgindir. Rusiya və Qərb arasındakı qarşıdurma daha da kəskinləşir. Avropa Birliyi və Amerika Birləşmiş Ştatlarından Rusiyaya qarşı sanksiyalar tətbiq olunur. Qarşılıqlı şəkildə diplomatlar ölkələrdən qovulur. Rusiya başa düşür ki, belə bir vəziyyətdə onun üçün yeganə əl çatan yer postsovət məkanıdır. Görünür, Rusiyanın bu kimi addımları bu vəziyyətlə bağlıdır. Görürsünüz ki, Rusiya Donbas və digər istiqamətlərdə Ukrayna ilə sərhəd bölgələrində yeni hərbi qüvvələr yerləşdirir, mövcud qüvvə və silahlarının sayını artırır. Eyni zamanda Gürcüstan, Moldova və Azərbaycan da bir sıra xoşa gəlməz addımlar atır. Hesab elirəm ki, bu addımlar qlobal müstəvidə gərginliyin artması ilə bağlıdır. Yaxın Rusiya səbəb elir ki, belə bir vəziyyətdə postsoviet respublikalarına nəzarət gücləndirilməlidir. Şoyqunun dediyinənsə, həm də belə anlaşılır ki, güya NATO Rusiyaya təhlükə yaradır və belə bir kontekstdə həmin dairənin gücləndirilməsi məntiqə uyğundur. Əlbəttə, Rusiyaya qarşı sanksiyalar tətbiq olunur. Bir sıra ölkələrdəki diplomatlar da artıq qovulub. Belə bir vəziyyətdə də Rusiya gücə üst tutur. Çünki onlar yaxşı başa düşürlər ki, Rusiya öz hərbi gücünü də itirsə, tam mənada dalana ediləcək. Həmin məqamlar bu kontekstdə izah olunur. Şübhəsiz ki, Rusiyanın postsovət məkanı və Cənubi Qafqazda öz hərbi üstünlüyünü artırması Moskvanın hərbi strateji hədəflərindən biridir. Böyük müharibənin olacağınasa inanmıram, çünki həm Amerika Birləşmiş Ştatları, həm Rusiya, həm də NATO üzvlərinin əksəriyyəti nüvə silahına malik dövlətlərdir. Yanatıma görə onlar bu qarşıdurmanın qırmızı xəttinin olduğunu başa düşürlər. Bu qarşıdurma mənə soyuq müharibə dövrünü xatırladır. Bu proseslər hansı regionlarda lokal münaqişələrlə müşayiət oluna bilər. Məsələn, Donmaz və digər bölgələrdə. Amma mən geniş miqyaslı müharibənin baş verəcəyinə inanmıram. Əlbəttə, hər bir ölkənin öz maraqları var. Görünür bu maraqlar siyasi motivlərlə qırmızı xəttə çatanda stol arxasında əyləşib hansısa sazış imzalanmalı və razılığa gəlməldilər. Artıq Bayden və Putin arasında bu danışıqlar prosesi də gedir. Bu arada bir mənalı olaraq deyə bilərəm ki, biz kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına daxil olmayacağıq. Çünki orada işğalçı Ermənistan var. Rus NATOsu bir mənalı şəkildə hərbi blokdur. Azərbaycan da qoşulmama hərəkətinin üzvü, eyni zamanda sədridir. Hətta bizim Avrasiya birliyinə də ehtiyacımız yoxdur. Onun bizə ehtiyacı var. Çünki Azərbaycan güclü dövlətdir. Onun enerji resursları kifayət qədər zəngindir, iqtisadiyyatı da inkişaf edib. İndi biz onların icmalarında iştirak ediriksə, bu o demək deyil ki, Avrasiya Birliyinə üzv olmağa çalışırıq. Qənaətimə görə biz bu təşkilatlara üzv olmağa hazırlaşmırıq. Sizə politoloq Fikrət Sadıqovun müsahibəsini təqdim etdim. Türkiyənin Azərbaycandakı sabiq səfiri Hulusi Kılıç deyir ki, Rusiya sülh məramlıdsa, sülh məramlı olaraq öz vəzifəsini yerinə yetirsin. Biz haqq və hüquqdan yanayıq. 10 noyabr bəyanatı və 11 yanvar razılaşmasının icra edilməsi bizim üçün əsasdır. Hazırda ciddi problem olmadığını bilirik, amma bu o demək deyil ki, heç vaxt olmayacaq. Prosesi diqqətlə izləyirik və lazım olarsa müdaxiləmiz də eləyəcək. Biz bölgədə sülh olmasını, Zəngəzur dəhlizinin açılmasını və kommunikasiyanın bərpa edilməsini istəyirik. Arayək təcili Moskviyə getdi deyə Erməni kütləvi informasiya vasitələri bar-bar bağırır. Azərbaycan dövlətinin 6 aydan çoxdur Interpolla aradığı Qarabağın baş separatçısı Arayək dünyanın Təcili olaraq Moskvaya çağırılması barədə informasiyalar yayılıb. Ermənistanın Hıraparaq qəzetinin yazdığına görə, Rusiya xüsusi xidmət orqanlarının nümayəndələri Moskvada Aratunyannla qeyri-rəsmi görüş keçirəcəklər. Hıraparaq kəndindəki separatçı erməni rejiminin mətbuat katibi Lusine Avanesyana bu haqda sual versə də, o məlumatı şərh eləmək istəməyərək, "Hal-hazırda danışacaq bir sözüm yoxdur" deyib. Aratunyannın Moskvaya getməsi faktını inkar edirsinizmi? sualınasa Avenesiyan belə cavab verib. Şəhrlərə ehtiyacı yoxdur. Erməni nəşrə hesab edir ki, Moskvada Arayka Ermənistan baş naziri Paşinyanla münasibətləri Rusiyanın maraqlarına uyğun tənzimləməyi onun arzularının çoxunun separatçı rejimin gələcəyinə zidd olduğunu anladacaqlar. Müdafiə nazirinin təsdiq etdiyi 2021-ci il üçün döyüş hazırlığı planı əsasən Azərbaycan ordusunda Zenit raket bölmələrinin döyüş atışı və taktiki təlimləri keçirilir. Müdafiə Nazirliyi ilə Redaktoraza verilən xabərə görə, təlimlərdə müxtəlif çaplı Zenit qruplarından və Zenit raket komplekslərindən nümunəvi döyüş atışları icra olunur. Real döyüş vəziyyətinə uyğun şəraitdə keçirilən təlimlərdə şərti hava hədəfləri dəqiq atəşinə məhv edilir. Təlimlərdə əsas diqqət Vətən müharibəsində əldə edilən təcrübə nəzərə alınmaqla bölmələrin operativ idarə edilməsi, onların digər qoşun növləri ilə qarşılıqlı əlaqədə döyüş fəaliyyətinin təşkili üzrə bərdişlərinin təkmilləşdirilməsi və şəxsi heyətin döyüş hazırlığı səviyyəsinin yüksəldilməsinə yönəldilir. Videonu sona qədər izlədiyiniz üçün sizə hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Bu cür videoların davamı üçün siz kanalımıza abunə olun və bildiriş zəngrovunu aktiv edin.